Burada Paşinyan'a qarşılanan ittihamların əsas səbəbi odur ki, Ermənistan faktiki olaraq bu sammitdən gözlədiyini ala bilmədi. Yəni, üç tərəfli sammit ABŞ, Avropa İttifaqı və Ermənistan arasında gözlənilirdi ki, Ermənistanda xüsusi böyük deyək ki, ajitaj da gözlənilirdi. Hətta regional dövlətlər, Rusiya, İran və Azərbaycan da gözləyirdi ki, burada Ermənistana həddən artıq diqqət ayrılacaq, Ermənistan burada çox bir dividendlər əldə edəcək. Ancaq reallıqda Ermənistan əldə etdiyi sadəcə bir neçə milyon vəsait oldu. Və bu vəsait də bir dəfəlik deyil, yəni 4 il ərzində ayrılacaq. Belə görünən odur ki, məsələn, Avropa İttifaqı 270 milyon avro ayırıb və bunu 4 il ərzində böldükdə 65 milyon, 67 milyon avro vəsait edir. Eyni şəkildə ABŞ-da illik 65 milyona yaxın bir vəsait ayırıb. Yəni, toplamda 100 neçə milyonluq bir vəsait və bu vəsait də daha çox qaçqınlara, deyək ki, Qarabağdan köçən ermənilərə və s. onların həyat şəraitini yaxınlaşdırmanı və s. ayırılır. Ancaq gözlənti o idi ki, bu görüşdə Ermənistan Qərb ailəsinin bir üzvü olacaq. Ən azından bununla bağlı ilkin addım atılacaq. Məsələn, gözlənilirdi ki, ən azından Ermənistana təhlükəsizlik çətiri təqdim olunacaq. Hansı şəkildə Ermənistanın təhlükəsizliyi qaranti altına alınacaq. Yəni, bununla bağlı çox böyük bir ajitaj vardı, çox böyük bir gözlənti vardı. Ancaq yekunda, həqiqətən də bu sadəcə Ermənistana, belə deyək, bir donor kampaniyası, Ermənistan bir yardım toplama kampaniyası kimi bir şey oldu. Yəni, bu sammitin onda bu qədər ümumiyyətlə əhəmiyyətli olduğunu vurgulamaq, bu qədər bunun şişirdilməsi nə mənaya gəlir? Açıq bunun özü də sual altındadır. Çünki faktiki olaraq, elə il ərzində erməni lobisi aşağı-yuxarı buna yaxın bir məbləğ. Turab bəy, bəlkə, üzr istəyirəm, Turab bəy, bəlkə vəziyyət əslində başqa cürdür. Eşidirsinizmi mən, Turab bəy? Yəni, ola bilsin, əlbəttə ki, orada müəyyən başqa danışıqlar da aparılıb. Yəni, biz indi bütün gizli danışıqları bilmirik, amma görünən odur ki, faktiki olaraq Ermənistan müxalifəti də aydın məsələ ki, indi orada elan olunan məsələlər üzərindən hakimiyyəti ittiham edir. Əgər həqiqətən də orada bağlı qapılar arxasında Paşinyana hansısa qaranti verilməyibsə, hansısa başqa güzəşlər və yardımlar söz verilməyibsə, hansısa təhlükəsizlik çətiri təqdim olunmayıbsə, yəni bu ictimaiyyətə verilən açıqlamalar qədərdirsə, Ermənistan müxalifəti böyük ehtimal bunun üzərindən hakimiyyətin üzərində hücuma keçir və onlar da bildirirlər ki, bəs biz Rusiya ilə bütün bağlarımızı qurdurduq, müttəfiq bağlar qırıldı, Rusiya bizim təhlükəsizliyimizin qarantiyidir. Yəni, bu məsələlərdə Rusiya ilə tamamilə uzaqlaşdıq, KTMT ilə Ermənistan münasibətdə tamamilə donma nöqtəsinə gəlib çıxıb. Bunun əvəzində Qərbə inteqrasiya edib və Qərbdən də əldə elədiyimiz sadəcə bir neçə milyon dollar yardımdır. Yəni, bu da deyək ki, xüsus olaraq, biz gözlədiyimiz kimi hərbi sahəyə və yaxud iqtisadi sahəyə deyib, daha çox elə humanitar yardım.